Bakı şəhər prokuroru işdən çıxarılıb. Lentazın əldə etdiyi məlumata görə, bununla bağlı baş prokuror Camran Əliyev müvafiq əmr imzalayıb. Əmrə əsasən Bakı şəhər prokuroru İlqar Abbasov səlahiyyət müddətinin başa çatması ilə bağlı tutduğu vəzifədən azad edilib. Lentaz Bakı şəhər prokuroru postuna yeni namizədini də adını öyrənə bilib. Əldə etdiyimiz xəbərə görə, bu postda baş prokurorluğunun əməkdaşı Elşən Abbasovun gətiriləcəyi gözlənilir. Lakin bununla bağlı hələlik müvafiq əmr yoxdur.